Salam hörmətli izləyicilərim. Bugünkü videonun mövzusu ayaq hərəkətidir. Döyüş zamanı döyüşçünün ayaq hərəkəti, bədən hərəkəti, baş hərəkəti, əllər hansı formada işləməlidir. Amma əsas biz ayaqlara fikir verəcəyik. Yəni ayaqlar hansı formada işləməlidir ki, biz asan hədəf olmayaq rəqib üçün. Həm effektiv olaraq hücumlarımızı yerinə yetirək, effektiv olaraq müdafiələrimizi edə bilək və eyni zaman rəqib üçün biz asan hədəf olmayaq. Gəlin birinci asan hədəf nə deməkdir? Yəni bunu anlayaq. Asan hədəf prinsipi. Əgər döyüşçü dik durursa döyüşdə, yalnız hərəkəti belə deyək, ayaq işləyir, amma bədən işləmir. Əl işləmir. Yəni əl qalır bu formada belə işləyir. Yəni əl hərəkət etmir, bədən hərəkət etmir, dik qalır. Və sən yenə də asan hədəfsən. Ona görə bədən də hərəkət etməlidir. Qabağa, arxaya, sağa, sola. Hədəf bir yerdə durmamalıdır. İnsan döyüş zamanı biz hədəfi, rəqib üçün biz hədəf olur. Döyüş duruşuna durduq. Sən zərbələri mənə göstərirsən. Əgər mən düz yerimdə dururamsa, bədən hərəkət etmirsə, əllər də durub yerində, hansı zərbə atsa, rahat gəlir, hədəfə dəyir. Məsafə də stabildir yerində. Ona görə bu olmamaq üçün, çünki asan hədəfəm, dayanmışam statik vəziyyətdə və mən rəqibə işdə çox asan hədəfəm mən hal-hazırda. Amma başlayıram ki, mən ayaq hərəkəti alava eləyəndə bir zərbə at, hop mən çıxıram, hop mən artıq çıxıram, zərbə at, hop yana çıxdım, zərbə at, bu yana çıxdım. Çətinləşirəm, həm müdafiəm də asanlaşır. İndi isə ayaq hərəkətini başa düşdük. Bədən hərəkəti. İndi baxın, mən başa vurur, baş getdi bu yana, baş getdi bu yana. Başa düşürsünüz nə demək istəyirəm? İndi bədən, baş hərəkəti əlavə elədi. İndi növbəti isə əl hərəkəti. Əllər də daimi işləməlidir. Yəni statik durmamalıdır əllər. Belə statik durmur. Əl işləyir. Və qabaq əl işləməlidir. Arxanı göstərdin, qabağına vurdun. Qabağı göstərdin, arxayına vurdun. Bu formada indi uzun mən daha çətin. Eyni zaman baş işləyir. Sağa, sola mən çıxış edə bilərəm. Əllər işləyir, dayanmır, ayaq işləyir. Ayaq hərəkəti, bədən hərəkəti, baş hərəkəti, qolların hərəkətləri. Aydındır? Yəni bir dinamik olmalı. Döyüşçü döyüş zamanı dinamik vəziyyətdə olmalı. Və bu bizim hədəf kimi bizi çətinləşdirir. Rəqibin bütün hücumlarını sıfırladır. Başa düşürsünüz? Nə vaxt ki sən dik durdun, bir yerdə dayandın, əllərin hərəkətlər etməsə, bədənin hərəkət etməsə, sən asan hədəfsən. Ona görə biz bədəni yerində durmuram. Çalışıram hərəkət eləməyə, sağa, sola, əllərin də işləyir, bir yerdə durmur. Əllər o buradadır. Nə at zərbə, vur. İstədiyi kimi vur, hərəkət elə. Görürsünüz, mən əllərim işləyir, bədənim də işləyir. Hop, işlə, sərbəst, at. Hop, kombin, hop. Əllərim işləyir, ayaq işləyir, bədən, ayaq. Mən hərəkət eləyirəm ətrafında. Yəni, artıq mən asan hədəfdən hücumçuya çevrildim. Təsəvvür ki, siz ovluyursunuz hədəfi. Getmirsən ovlamağa. O da rahat durub, sən də onu vurursan. Əgər o hərəkət eləyirsə, qaçırsa, ora-bura qaçırsa, sən onu hədəfləyə bilmirsən, çətindir sənə. Eyni formada, bu döyüş də eyni formadadır. Rəqib hərəkətdədirsə, qabağa, arxaya, sağa, sola, bədən daim işləyirsə, baş, bədən, artıq mən çətin hədəfəm onun üçün. Çünki bir yerdə durmuram, hərəkətdəyəm. Bəs bu hərəkətdə olmaq da enerji sərfiyyatı tələb edir. Yəni biz yoruluruq, enerji sərf edirik. Ayaq hərəkət. Bəs bu enerji sərfiyyatını da biz azaltmalıyıq. Bacardığımız qədər də azaltmalıyıq. Hansı səhvlər olur? Bircə mən səhvlərdən istəyirəm demək. Dik ayaqda durmaq olmaz. Birinci səhv odur ki, çalışın dik ayaqda durmayın. Dik ayaqda hərəkət eləmək çətindir. Baxın, robot kimi işləyirsən, belə heykəl kimisən də, bilirsiniz, belə nüklüz hərəkətlər olur, belə. Ona görə dizlər bükülü olmalıdır. Belə, necəsən ki, belə qaplan kimi durdun, belə hop, getdin qabağa, arxaya,
Bu forma. Dizlər bükülü olmalı. Bükülü diz həm sizə prujin kimi hərəkət verir, enerji verir daimi və sizə həmişə hərəkət üçün zapasdır bu. Yəni hərəkət üçün sizə təkan verir. İstərsən sağa çıxa bilərəm, sola çıxa bilərəm, qabağa, arxaya, müxtəlif hərəkətlər edə bilərəm. Dizin bükülməyi olmağı sizi çevik eləyir, cəldliyinizi artırır, çevikliyinizi artırır. Ona görə birinci prinsip döyüş zamanı, hərəkət zamanı dizləri bükülü saxlamaq. Biraz bükülü oldu, kifayətdir. İkinci problem, çox vaxt mən bütün yarışlarda da görürəm bizim idmançılar zallarda məşq eləyəndə, məşqçilər o cür öyrədir. Əfsuslar olsun, bu düzgün deyil. O da niyə görə? Məşqçilərin çoxusu fiziologiyanı bilmir. Xüsusilə də biokimiyanı bilmir. Biokimiyanı bilmək lazımdır ki, bizim enerji mənbəyimiz glikogendir. Əzələrin içində olan glikogen depoları var. O glikogen depoların içində şəkər var, belə deyək də. Şəkərli maya deyək də. Həmin o şəkərli maya glikogen bizim enerji mənbəyimizdir. O istifadə olunur, benzin kimi istifadə olunur və enerji. Və siz nə qədər hərəkət çox eləsəniz, ağır hərəkətdə o qədər o glikogen yanır və sən enerjin dükanır. Başa düşürsünüz? Ona görə biz o sərfiyyəti də dik ayaqda belə tullananda daban da yuxarı qaldırır. Hələ dabanları da yuxarı belə qaldırırlar. Belə tullanır. Bu enerji itir. Enerji sərfiyyəti çox olur. Bu hərəkət düzgün deyil. Həm enerji sərfiyyəti baxımından, həm də bizim zədələnir, bədən də zədələnir. Necə zədələnir? Diz zədələnir, çanaq zədələnir. Baxın, bu sümükdür, bu oynaqdır. Sümük altdan oynağı vurur. Siz tullananda, bu formada, dik ayaqda forma tullananda bu dağıdır. Çanaq oynağı da. Ona görə idmançıların çoxusu çanağı sıraqdan çıxır. Zədələnir, dizi travma olur. Bax, belə şeylərdən. Çünki düzgün eləmir və yazıq idmançı tez zədələnir. Stroydan tez çıxır. Ondan sonra onurğa fəqərələri belə tullandıqca, dik bədənində tullandıqca onlar da zədələnir. Qrij əmələ gəlir, müxtəlif bel oynaqların sürüşməsi baş verir. Disklərin sürüşməsi baş verir. Və onların qarşısını almaq üçün biz gərək dizləri bükək. Dabanı da çox iri qaldırmaq lazım deyil. Daimi dabanları da yuxarıda, belə tullanırlar. Daban daimi yuxarıdadır. Bir dəqiqə tullanatsan, enerjin tükendi sənin, gücün itdi. Bəs onu nətər etmək lazımdır? Dabanı biraz qaldırır və daban yerə dəyməlidir. Baxın, arxadan mən göstərirəm. Bax, daban dəyir yerə. Baxın, dizləri bükülü saxlayırıq, bükülü ayaqda tullanırıq. Daban da, baxın, tullandıqca dabanı vururuq yerə. Onda bu baldır əzələsi, ikranojная mышца, bu calf muscle ingilisində, bu əzələ həm sıxılır, açılır, sıxılır, açılır. Daimi daban yuxarıda olanda daimi sıxılı vəziyyətdə qalır. Amma daban yerə dəydikcə, diz açıldıqca o bərkiyir, yumuşalır, bərkiyir, yumuşalır. Başa düşürsünüz? Bu daha sizi 50%, 70% dözümlüyünüzü qoruyur, itirməyə imkan vermir. Ona görə bu prinsipləri biz anlayırıq. Birinci prinsip, dizlər bükülü olmalıdır. Bu bir. İkinci, dabanın qalxıb düşməyi. İkinci prinsip, dabanın yerə vurulmasıdır.